Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV efirdə öz işini davam etdirir. Sizinlə mənəm Ləman Ələşrəf qızı. Hökumət Gədəbəydəki vəziyyətlə əlaqədar komissiya yaradıb xəbərləri gəldi əziz tamaşaçılar. Bilirsiniz ki, Gədəbəydə dünəndən etibarən ixtişaşlardır və Azərbaycan Respublikasının Başnaziri Əli Əsədovun sərəncamı ilə Gədəbəy rayonunun Söyüdlü kəndində tullantı xana sahəsində monitorinqlərin aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi məqsədi ilə komissiya yaradılıb. Bu barədə Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev komissiyanın sədri təyin edilib. Komissiyanın tərkibinə Səhiyyə Nazirinin müavini, Fövqəladə Hallar Nazirinin müavini, Kənd Təsərrüfatı Nazirinin müavini, Nazirlər Kabineti Aparatının, Sənaye və Energetika Şöbəsinin müdiri, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin rəisi və Gədəbəy rayon İcra hakimiyyətinin başçısı daxildir. Komissiyaya tapşırılır ki, 1. Gədəbəy rayonunun Söyüdlü kəndində tullantıxana sahəsində monitorinqlərin aparılmasını və mövcud vəziyyətin qiymətləndirilməsini təmin etsin. 2. Sakinlərin sağlamlığının və ətraf mühitin qorunması sahəsində vətəndaşların müraciətlərinin araşdırılmasını təmin etsin. 3. Monitorinqin və qiymətləndirilmənin nəticələrinə uyğun olaraq müvafiq təklifləri hazırlayıb Azərbaycan Respublikasının Nazirlər Kabinetinə təqdim etsin. Bir daha xatırladım ki, bu yaradılan komissiya və baş nazirin sərəncamı ilə yaradılan komissiya və komissiya üzvlərinə verilən tapşırıqlardır əziz tamaşaçılar və artıq nazirlik əməkdaşları Söyüdlüdə araşdırmalara başladı deyə xəbərlər də tirajlandı. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da Gədəbəydə monitorinq və araşdırmalara başlayıb. Bu barədə Nazirliyin mətbuat katibi İradə İbrahimova məlumat verib, artıq əməkdaşlarımız əraziyə yollanıb bütün təsirlər öyrəniləcək, təhlillər aparılacaq və nəticələr barədə ictimaiyyətə məlumat veriləcək. Nazirlik rəsmisi belə deyib, əziz tamaşaçılar, mənsə qonağımı sizə təqdim edirəm, qonağım Ümid Partiyası sədrinin müavini Tamilla Qulamidir. Biz Tamilla xanımla elə söhbətimizə buradan başlayacağıq. Söyüdlü kəndindən, Gədəbəyin Söyüdlü kəndindən, dünəndən etibarən baş verən etirazlardan, bu etirazlar birdən-birə niyə başladı? Çünki belə söhbətlər var ki, 2012-ci ildə həmin göl orada mövcuddur və xəbərlər var ki, ikinci bir göl yaradılırmış və buna görə xəbərlər, aksiyalar başlayıb. Amma əziz tamaşaçılar, hər halda çoxlu maraqlı məqamlar, bilmədiyimiz məqamlar, çoxlu xırda detallar bu məsələdə. Detallar var, kənar təsirlər varmı? Çünki bəzi xəbərlərdə həm də kənar təsirlərdən danışılır. Amma hər halda bizə xüsusilə ən maraqlı gələn məsələ Azərbaycan polisinin davranışıdır. Dünən sosial media, necə deyərlər, partlayırdı bax, bu xəbərlərin təsirindən. Yəni, mən bir adamı da polisə haqq qazandıran görmədim. Polis Azərbaycan qadınına, Azərbaycan anasının gözünə, hansı ki bir gözünü tutub gedirdi, zaten ona o qazı püskürmüşdülər və ikinci gözünü də polis sakit gedən yerdə qadının gözünə onu püskürdü, o qaz balonunu sıxdı. Və ən çox da narahatlıq doğuran məqam məhz budur. Polisə, polisin davranışı, polisə bunu kim göstəriş verib və bütün bu detallara çalışacaq burada varaq. Hər biriniz verilişimizi bəyənin və paylaşın. Mən isə qonağımı salamlayıram. Tamilə xanım, xoş gördük sizə. Xoş gördük Ləman xanım. Xoş görmək istəyərdim əslində bütün Azərbaycanımızda. Sizi və Allah TV izləyicilərini salamlayıram. Dəvət üçün təşəkkür edirəm. Çox sağ olun. Və düşünürəm ki, dünəndən bəri siz də yəqin ki, bu xəbərlərin təsiri altındasınız. Mən bir səmimi etiraf eləyəcəm vətəndaşlarımıza, bizi izləyən tamaşaçılara. Mən şəxsən saat 5-ə qədər yata bilmədim. Niyə? Səhər açılırdı, hava işıqlaşmışdı, amma mən hələ Facebookdaydım. Hələ kim nə paylaşdı oxuyurdum, o görüntülərə təkrar-təkrar baxırdım. Yəni, mənə çox pis təsirlədi. Sözün bütün mənalarında mən bu hadisəni necə deyərlər, yəni mənimsəyə bilmədim. Yəni, o mənim elə bir beynimdən bir error verirdim və mən həqiqətən bu hadisələrin təsiri altına düşdüm. Çox pis təsirlədi. Əslində yaşamışıq, görmüşük. Yəni, bu polis öz başınalığı, polis hərəkəti birinci dəfə deyildi adama deyərlər. Sadəcə orada bir qadınlar, analar vardı, bir kənd adamının, bir hər birimizin də atanılar. Özü də sakit gedir və adam sakit. Əyilir. Və mən statusumu elə paylaşmışdım. Adam bir gözünü tutub gedir, o məşhur bir
Multfilm de var. Aman evet, gözüm aman ya gözüm. Yalnız gözüm, vay gözüm. Adam bir gözünü böyle tutur gedir. Sen onu kenardan öbür gözüne eğilerek. O gazı eğilerek onu püskürdürsen adam gedirdi de. İmkan vergesin o eli dəyənəkli deyil, əlində silah yoxdu. Niyə necək başıma daş vuracaq mı? Yəni bu məsələ əvvəlki videoları da paylaşıblar ki, məsələn videolar paylaşdılar. Düzü çox acınacaqlı haldır həqiqətən də. Biz istəməzdik ki, özdə bu durumda o necə deyirlər, ilin günün bu vaxtında bizə bu lazım deyil. Həssas durumda. Hətta düşməni sevindirir. Düşmən deyə dəyirmanını tökmək. Düşmən dəyirmanı tökürlər. Erməni mediası artıq paylaşır. Artıq paylaşır, bəli. Və xoşa gəlməyən sözlər deyirlər bizə. Yenə də deyirəm ki, biz əgər Qarabağda nəzarətimizdə olmayan torpaqlarda yaşayan erməni əsilli vətəndaşlarımız deyillər hələ, amma o həmin o bizim torpaqlarımızda yaşayan adamlar varkən, onların mövzusu varkən, sərhəddə ekofəallarımız etiraz aksiyası keçirərkən, yəni bu kimi halların baş verməsi əslində təxribatı törədən məhz polislərdir. Yəni burada hansısa bir təxribatçı axtarılırsa, o təxribatı törədən polisdir. Yəni öz haqqını, öz hava almaq istəyirdi adam. Səndən çörək istəmir, pul istəmir, başqa bir şey istəmir. Orada insan oksigen üçün savaş aparır. Və özünüz də qeyd etdiyiniz kimi, 2012-ci ildən deyilənə görə mən də oxudum sosial şəbəkələrdən ki, bu hal baş verib və İndi, məsəl üçün, bəzi jurnalistləri baxıram, fərqli-fərqli fikirlər səsləndirirlər, vətəndaşı haqsız çıxartmağa çalışırlar. Vətəndaş hətta marifsiz, o dediyiniz kimi cahildirsə, polisin üzərinə daş atmamalıdır deyə deməlisinizsə, bunu da vətəndaşa öyrədən tərəf hakimiyyət olmalıdır, mövcud iqtidar olmalıdır. Bu vətəndaş dağın hansısa bir rayonun ucqar kəndində yaşayır və bu vətəndaşlar Qədəbəydə yaşayırlar. Təbii ki, Azərbaycanın bütün əhalisi Qarabağla bağlı, ümumiyyətlə torpaqlarımızın işğaldan azad edilməsi istiqamətində Azərbaycanın dört bir yanından vətəndaş əli silaha sarılıb da, topa, tüfəngə sarılıb vətənini qorumaq istiqamətində addımlar atıb. Bəli. Amma Qədəbəy xüsusi bir yerdir ki, orada birbaşa erməyinlə yan-yana düşmənlə qabaq-qabağa dayanıb və öz torpağının bir qarşını da verməməyə, əlindən gələn etməyə çalışıb. Və bu vətəndaş, hətta videolar paylaşırlar ki, baxın, qadın birinci daş atır. Həmin, bu qoca nənə, qoca anadır, yaşlı qadındır və çox təəssüflər olsun ki, Daxili İşlər Nazirliyindən təəssüf edici bəyanatlar gəlir, fikirlər səsləndirilir, mövqeylər bildirilir və hətta orada nə deyilir? Çox təəssüf ki, mətbuat xidmətin demək, mövqe bildirdi ki, ola bilsin ki, polis orada emosiyaya qatılıb. Polis emosiyaya qatılmalı deyil əsla. Polis emosiyaya qatılan vətəndaşı sakitləşdirməyə çalışmalıdır. O əhalinin polis xalqı qorumaq üçündür. Vətəndaşı qorumaq üçündür, asayişi yatıstırmaq üçündür, sakitləşdirmək üçündür. Daha bizə misallar gətirirlər ki, Avropada, Amerikada polis insanlara qarşı hansı əməlləri törədir xəbəriniz var? Axı, o pisdir. O, biz onu pis deyirik. Gərəkəndə pis olaraq göstəririk, doğru mu? Bu da eyni hərəkət edir. Bir qadının üzünə əyilib gedən, sakit gedən qadından söhbət gedirik. Artıq o üsyan eləmir. Artıq daş atmır. O da dünən bir fikirlərdə səsləndi ki, fikir verdiniz, mən məsəl bir status paylaşmışdım açığı. Mən o səsi, o nitqi tuta bilmədim. Bir nəfər yazdı ki, orada hətta danışıq da başqa dildədir. Orada başqa kənar dildən istifadə olundum. Rus dili idi, kürt dili idi, nəsə bir dildə, polis hansısa bir dildə danışıb. Yo, yəni, mən onu eşitmədim. Belə bir şərhlər yazmış. İndi yazan şəhid atasıydı. Yəni, mənim hörmət elədiyim Nofəl müəllim idi. Prinsipcə, o mövqeyini mən öyrənib də səsləndirə bilərəm. Yəni, o tutub görünür. Yəni, sıradan bir adam deyildi mən deyim ki. Bəli. Yəni, şəhid atası hörmət etdiyim Nofəl, zamanında Füzulinin icra başçısı olan şəxsi Nofəl müəllim. Və Nofəl müəllim yazdı ki, siz fikir verdiniz mi? Orada hətta başqa bir dildə danışırdılar. İndi üzlərini gizlədiblər, Allah köməklər olsun, polisi bəlkə də istəməyiblər. Yəni, hər kəndi ki, orada üzü gizlətməyə nə ehtiyac var idi? Hansı ehtiyac var idi orada? Polis niyə başın ayağa zirehlənsin? Niyə? O zirehlənirlər ki, üz gözünə daş dəyər və hətta qalxanlardan istifadə etmişlər və orada göstərirlər ki, bir polis emosiya qatıb. Başqa bir polisin görüntüsünü gördünüzmü? Qadın yerə yıxılıb, əlində sanki bax belə dayanıb, qadını vurmaq, döyürdün. Elə bir qamçılamaq kimi. Amma burada bir məqam da var, Tamil xanım. İndi biz bu məsələləri müzakirə edirik, əziz tamaşaçılar. Hər biriniz verilişimizi bəyənin və paylaşın. 250 nəfər var canlı yayımda. Sizin bəyənmələriniz isə verilişin əhatə dairəsini genişləndirəcək. Məni xüsusilə bir məsələ də maraqlandırdı. Niyə ancaq qadınlar? Deyir o məşhur bir filmdə deyirik ki, peykanlının deyəsən kişilərini Əzrail aparmışdı. Qadınlar idi, xüsusilə yaşlı qadınlar idi. Mən sizə bir şey deyim. Azərbaycanda belə bir məqam var da. Mən məsəl üçün demək istəməzdim ki, hanı bu kişilər falan.
kişiler olanda daha çox təxribata meyilli olur və onda polis artıq kişinin qolunu qandalayıb rahat şəkildə aparıb. Ona görə analar qabağa durur. Ona görə analar, bəli, analar, bacılar, həyat yoldaşları daha çox qabağa çəkilir ki, qadın olanda bax adət ənənəmizə söykənərək anaya, qadına qarşı olan münasibəti üstün tutaraq qadınlarımız deyir ki, qoy biz gedək. Mən xatırlayıram, hətta 2000-lərin əvvəllərində qaz, su, işıq problemləri olanda xatırlayırsınız da, şəhərin mərkəzindən danışıram, məsəl üçün mən kənddən danışmıram. Orada qadınlar belə çıxırdılar, etiraz aksiyaları edirdilər ki, kişilər getsə, siz getməyin deyirdilər. Siz gedən kimi tutub həbs edəcəklər, problemimiz də problem kimi qalacaq. Amma qadınlar bax ona görə çəkinirlər ki, kişilər də var idi orada, görüntülə əvvəl o daş qalağa basma video görüntüləri ki var idi. Hətta qeyd edirəm mən, vətəndaş əsəbindən o bıçaq sümüyə dirənmək ifadəsi var da, insanın sən havasını, oksigeninin əl atırsan və zəhərli hava ilə onu deməli, baş-başa qoyursansa, üz-üzə qoyursansa, üzərinə düşən birinci vəzifə onların bu problemlərini həll etməkdir. Vətəndaşı çağırıb, məsəl üçün, qeyd edirlər ki, Daxili İşlər Nazirliyi ki, vətəndaşla danışılıb, monitoring aparılıb və s. və ya laxır. Amma vətəndaşla danışılanları belə buyurun, qoyun, əlinizə fürsət kimi olmalıdır da. Buyurun, qoyun ki, budur. Amma axı vətəndaşın torpaqlarını, örüş torpaqlarını götürək, heyvandarlıqla məşğul olma ərazilərini götürdük, kənara qoyub. Deyir ki, orada zəhərli su o qədər axıb ki, artıq onun ərazisini genişləndiriblər. Baxın, indi mən burada bir dünən, mən dünən ona görə deyirəm ki, saat 5-ə qədər yatmadım. Yəni, o qədər bir fikir müxtəlifliyinin içərisində düşmüşdü məndə. Əsas məsələdən uzaq bir məsələ, Marif Bayramoğlu yazırdı, görünür bu adam elə Gədəbəylidir və maraqlı bir rəy yazmışdı. Deyirdi ki, cəmaatın 2 il öncə onlarla inəyi ölüb. Baxın, həmin ərazidə onlarla inəyi ölüb. Birinci analizdə siyanitdən zəhərləndiyi deyilsə də, sonra günahı kəndin cəmaatının üstünə atdılar. Güya yemdən zəhərlənib inəklər deyə belə bir rəy veriblər. Cəmaatın deyir, örüş yerində, əziz tamaşaçılar, zəhərli göl düzəldirlər, milləti zəhərləmək təhlükəsi var. Bunlar xalqa qarşı terror deyilmi? Siyanit turşusu ilə qızıl mədəni emal etməyi Cenevrə qanunları qadağan edir. Xalqın ağacları evində quruyur. Siyanit həftədə bir dəfə buraxılır. Onda da iyi yox, zəhərli buxar milləti xəstə edib. Siz daşdan, kəsəkdən mi danışırsınız deyə belə bir ritorik suallar verir. Və daha bir yerlər və daha bir bəli maraqlı. Yəni deyir, bu istiliklə emal edilməli olduğu halda qadağan olunmuş üsulla niyə emal edilir bu qızıl yataqları? Yəni millət ölümlə üzbəüzdür. Siz də durub polisi malalayırsınız deyə belə bir adam, Marif adında şəxs görünür. Dediyim kimi o tərəfə, yəni ya Gədəbəylidir ya da ki o prosesləri bilən adamdır və bu belədir. Yəni adamların mal qarası ölür, adamların örüş yerləri zəhərlənir, adamın aldığı. Adamlar zaten buna etiraz edirlər. Yəni adam insan durduğu yerdə heç vaxt heç polisi daşqalaq eləməzlər. Amma fakt odur ki, görüntülərdən də gördük ki, fərqli-fərqli görüntülər paylaşdılar. Kim birinci başladı, kim bunun səbəb bunun mənası yoxdur. Problem ortadadır. Nəyə qarşı problemə? Baxın, kim kimə daş atdı, kim kimə qaz püskürtdü. Bugün sosial mediada bu müzakirə olunur. Amma əsas məsələ, əsas problem qalıb kənarda və təxribatçı axtarırlar. Qadın təxribatçıdır. Xarici kəşfiyyatın nəyinə gərəkdir ki, getsin və yaxud da ki, o dağ kəndində, ucqar bir dağ kəndində yaşayan nənənin, hə, ola bilər, cinayətkarların içində qoca adamlar da çıxa bilir. Mən onun fərqli bir söhbətin mövzusudur. Amma fakt var ki, ortada problem var. Və o problemin həlli istiqamətində addımların atılmasını istəyir vətəndaş. Vətəndaşı çağır, izah elə ki, məsələ nədir? Amma adamın burnunun dibində üzrsəm ifadəmə görə zəhərli gölü yaratmaq kimə xeyir verəcək ki? Və bu vətəndaş səsini çıxartmalı deyil. Hələ bir plakatlar çıxardıblar ortaya. Dirkənddə, ucqar, Gədəbəyin özünün şəhərin mərkəzində o plakatları çıxartmağa nə var ki? Mərkəzlər var, xüsusi mərkəzlər var ki, bu işlə məşğuldur. Və bu plakat çıxartma nəşriyyat yeri yoxdur ki, əlbəttə ki, var. Burada məktəblər var da, şəhərin mərkəzinə çıxarıb gətirmək nə çətin şeydir ki bu. İnsanlar onsa sosial şəbəkələrdən hər şeydə izləyirlər. Və kimin nəyinə lazımdır? Hətta, tamam, deyirsiniz ki, xarici kəşfiyyatın işidir bu. Azərbaycanın təhlükəsizliyi səlahiyyətli orqanları qala-qala. Niyə görə o ki, xarici kəşfiyyatın ajanslarımı deyim, agentlərimi deyim, niyə görə bizim içərimizə qədər addım atmalıdırlar? Niyə görə əlləri bizim içərimizə qədər uzanmalıdır? Axır neçə müddətdir ki, biz həyəcan siqnalı çalırıq?
ki ilin günün bu vaxtında mütləq şəkildə bütün rayonlarda insanların problemlərinin həlli istiqamətində addımlar atın. Addımlar atın ki, nə şimal bölgəsində Rusiya üzərimizə gələ bilsin, nə cənub bölgəsində İran üzərimizə gələ bilsin. İndi də Gədəbəy. Nə məqsəd güdür? Və ən acınacaqlı hallardan biri budur ki, ölkə daxilində insanlar iki qrupa bölünüblər. Hakimiyyətin yanında dayananlar fərqli cür təqdim edir məsələni. Yani. Müxalifətdə dayananlar, vətəndaş cəmiyyətlərində olanlar fərqli cür. Və ən təəssüf edici hal budur ki, ekofəalların soyuqda, qışda, yox, mən məsəl üçün deyirəm ki, soyuqda, qışda, ağır şəraitdə, orada sərhəddə bizim problemlərimizin həlli istiqamətində məhz ermənilərə qarşı aksiyalar keçirdənləri artıq gətirirlər bu məsələyə, deyirlər ki, niyə görə səsini çıxmır? Tamam, deyə bilərsiniz ki, səsiniz çıxsın. Səsinizi çıxardın, danışın. Mən bir neçə orada sərhəddə dayanan, etiraz edən ekofəalların çıxışlarını gördüm. Yəni ki, etirazlarını gördüm. Amma xüsusilə kimin etirazını istəyirsə, biz o lətifəsi bizdən uzaq olsun, geri bəlkə onda deyil, öküz-öküzdən bilir. Biz bugün günahkar axtarırıq. Günahkarlar var və günahkarlar cəzalandırılmalıdır. Həm də bizi niyə görə günahkarlar olur? Niyə görə problemlərin həlli istiqamətində addımlar atılmır? Səbəbi ondan ibarətdir ki, Ləman xanım, Azərbaycanda məhkəmə sistemi siyasi sifarişlərlə qərarlar qəbul etdiyinə görə, ona görə də problemlər həll olunmadığına görə, prezidentlər yoxdur deyə ona görə də hər kəs öz başlanğıcına məşğuldur. Baxın, icra başçısı deyir ki, Gədəbəyin icra başçısı deyir ki, orada fəallardan biri, vətəndaş cəmiyyətinin nümayəndələrindən biri, mənim də tanıdığım xanım var. Bu xanım ona sual verir ki, polis niyə görə vətəndaşın gözünə göz yaşardıcı qaz fısqırdır? İcra başçısı bir fikir səsləndirir ki, polisin vətəndaşa qarşı bu hərəkətini demək vətənə xəyanətdir. Necə yəni vətənə xəyanətdir bu? Bu edib də, fakt bunu edib, bu görüntü var. Yəni danışdıqca batırlar. Həmin icra başçısı ilə də bağlı, hətta icra nümayəndələrindən biri çıxış etdi, dedi ki, bundan da bütün bu hadisələrin hamısından dövlətin xəbəri var. Təxribat kim eləyir? Vətəndaş eləyir, yoxsa səlahiyyətli qurumlar eləyir? Deməli, icra başçısı mövqeyini siz sərgilədiniz. Baxın, mən indi rejissorumuza da xahiş eləyəcəm. Gədəbəyin polis şöbəsinin rəisinin də şəklini versin. Mehman Həşimov, Gədəbəy rayon polis şöbəsinin rəisi bildirib ki, söyüdlü etirazlarında həbs edilənlər məhkəmə qarşısına çıxarılacaqlar. Kənddə saxlanılanların artıq 10 nəfərdən artıq olduğu bildirildi. İndi əminəm ki, bunlar o bayaq dedim ki, niyə ancaq qadınlar idi? Elə qorxuların içində o nəyənlər də olsun. Bəli. Yəni saxlanılanların arasında qadınlar. Bəlkə də elə uşaqlarını aparacaqlar. Siz daş atdınız, siz nə bilim nəyin ediniz. Yəni bu əslində, Tamila xanım, süni şəkildə belə deyək, bir sosial narazılıq yaratmaq deyilmi həm də? Mən sadəcə süni deyə bilmərəm. Niyə? Çünki o hadisə var. Hadisə var. Hadisə var. Amma baxın, indi orada bir adam kimsə emosiyalan, adam istəmir də, adam istəyir ki, Gədəbəydə yaşayan istəyir ki, oksigen alsın, hava olsun, süd içsin təmiz, düzdürmü? İnəyini öldürürsən zəhərli, otla zəhərli süd. Adam istəyir ki, təmiz su içsin, suyunu zəhərləyirsən. Təmiz hava alsın. Baxın, zaten adamlar, sadə adamlar nə istəyir, ay Tamila xanım? Adam Gədəbəydəkilər kartof becərirlər. Adam kartofunu yiyəcək, nə bilim, çörəyini yiyəcək, suyunu içəcək, südünü içəcək, qatığını yiyəcək. Heç kim qızıl istəmir. Bununla bir adam Azərbaycanda qızıl istəmir. Adamlar sakit həyat istəyirlər. Mən inanıram ki, Gədəbəy cəmatı da sadəcə onu istəyir. Qızılda gözləri yox bizim cəmatın. Qadınlar danışır da deyir, mən nə istəyirəm ki? Mənə imkan ver, heç olmasa kəndi Amma onu da vermirlər. Ona da imkan vermirsiniz siz. Və məsələ burasındadır ki, bütün bu qida təhlükəsizliyi səbəbindən, bu zəhərli göldən inəklər su içirlər, nə bilim, onun qanına keçir, onun südünə keçir və insanlarımızın demək olar ki, 70%-i xərçəng xəstəliyindən əziyyət çəkir. Aha. Müxtəlif xəstəliklərdən əziyyət çəkir. Rayonun özündə görməklə deyil ki, baxın, şəhərin mərkəzindəki xəstəxanalara, klinikalara gedin, görün insanlar qapının ağzına necə, üzr istəyirəm, ifadə də deyə bilmirəm ona. Yəni, ağlayıram demək, ağlayırlar demək çox az qalır da onların etdiklərinin qarşısında. Çox-çox üzr istəyirəm, məliyirlər rəsmən ki, biz ölürük, bizə kömək edin. Və həmin Gədəbəydə olan insanlar nə deyəcəklər ki? Deyirlər, imkan ver, həyatımı yaşayayım. Mənim aldığım bir dənə hava var və Azərbaycan Respublikasının konstitusiyasının müvafiq maddəsinə əsasən Azərbaycanın sərvəti, Azərbaycan xalqına məxsusdur. Mənim torpağım da, mənim ağaclarım da, meşələrim də mənə məxsusdur.
Neftindən imkan vermirsən yararlanım bir vətəndaş kimi. Mən o neftin qiymətinin qalxmasından düşməsin mənim həyat şəraitimə təsir eləmir. Heç olmasa imkan ver, mən o yaşıllıqdan oksigenimi alım, havamı alım. Birazdan sonra havanı da satacaqsınız bizə. Doğrudur. Və deməli polis rəisini tanıdıq. Polis rəisi saxlanılanların olduğunu deyib və onlar məhkəmə qarşısına çıxarılacaqlar. Yəqin həm də adamların gözünü qorxutmaq var burada. Onların övladlarını çıxardırlar məhkəmə qarşısına. Hı-hı. Və artıq qadınları da, anaları, nənələri də bir dilemma qarşısında qoyurlar ki, onlar demək atdıqları addımdan geri çəkilsinlər. Və hətta bəzilərini 1500 manat cərimə ediblər. Baxın, adam 1500 manat Telegram kanallarında 15 manat qazana bilmir kəndin içində. Aksiyacılar, bəli, 1500 manat dünən aksi edənlər 1500 manat cərimə ediblər. Və insanlar sosial almaq üçün qapılarda dayanırlar ki, sosial alsınlar ki, öz həyat şəraitlərini az da olsa düzəldə bilsinlər və o sosial kartdan siz 6 ay özünüz alırsınız, 6 ay vətəndaşa verirsiniz. Vətəndaş 1500 hardan alsın? Necə alsın 1500 manatı? İmkan verin ki, heç olmasa kənd təsərrüfatı ilə məşğul olsunlar. Nə bilim, o südüdür, qaymağıdır, yumurtasıdır, satsınlar. Hansı ki, o vətəndaşlar 3-5 qəpiyə vətəndaşlardan südünü, suyunu, yumurtasını alıb gətirib şəhərin mərkəzində hansı baha qiymətlərə satırsınız? Yəni, bunlar hamısı zəncirvari bir-birinə bağlıdır. Əgər bizim məhkəmələrimiz siyasi sifarişlərlə qərarlar qəbul etməsəydilər, Ləman xanım, baxın, Gədəbəyin millət vəkili hanı niyə danışmır? Hardadır? O millət vəkili gecə ilə onların yanında olmalıydı. Biz 35 sadə Xətai seçki dairəsində, İqbal bəyin dairəsində ağacların qırılması həyata keçirilirdi. Orada hansısa bir obyekt tikirdilər. Gecə saat 3 tamamda İqbal bəy artıq vətəndaşların yanındaydı. Biz siz niyə? Çünki ona mandatı o xalq vermişdi. Və onun da tələb elədilər ki, gəlsin öz ərazisində vətəndaşların yanında olsun. Deyirsiz, nə qədər insanı tutub aparmışlar. Deputatın deyirsiniz hünəri çatar bu məsələdə. Mən dünən bir dənə paylaşım etdim. Deputat xalqın mandatını alanda hünəri çatır. Paylaşım etdim və deməli bir adam, hələ siz deputat deyirsiniz. Nə deputat? Hətta əziz tamaşaçılar, baxın, ictimai şuralar yaradılıb güya. Və o adamlar ictimaiyyətin arasından güya seçiliblər. Və onlar kimdir? Yəni, polisin yanında bir ictimai şura var. Hakimiyyətin yanında olanlar. Qazilərlə bağlı Sosial Müdafiə Nazirinin yanında bir ictimai təhsilin yanında var. Yəni, bütün sahələrdə, harada nazirlik var, orada ictimai şuralar var. İctimai şuralarda sən, mən, o, bu deyilik. Prinsipcə orada jurnalistlər də var, ictimai fəallar da var, qeyd üzvlər də var. Bir ilə danışdım, ağzına su alıb durdular. Hələ siz deputat deyirsiniz. Rejissorumuz mənə işarə edir, mən bir xəbərimi mütləq oxumalıyam. Ermənistanda əsir saxlanılan Hüseynə 20 il həbs verildi. Əziz tamaşaçılar, Hüseyn Axundovun həbsinə artıq qərar verilib. O yazıq zavallı ana gözünün qabağına gəlir. Və bu barədə Ermənistan Baş Prokurorluğu məlumat yayıb və ona qondarma qətl ittihamı üzrə 20 il müddətinə həbs cəzası verilib. Xatırladaq ki, Azərbaycan ordusunun əsgərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu aprelin 9-unda Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşüblər, onların yolu azaraq Ermənistan ərazisinə keçdiyi məlum olub və əziz tamaşaçılar, Ermənistanda əsir götürülən və onlara qarşı saxta ittihamlarla cinayət işi açılan bu iki şəxslərdən ötən günlərdə biri, deməli Akşin, ana valideynləri ilə danışmışdı və bunu beynəlxalq qızıl xaç öz üzərinə götürmüşdü. Amma Hüseynin anası üçün bu şərait yaradılmadı və indi məlum olur ki, ona deməli 20 il iş veriblər və deməli qondarma bir müddət əvvəl keçirilən qondarma məhkəmə prosesində Akşin Bəbirovun 11,5 il müddətinə azadlıqdan məhrum edilməsinə qərar verilmişdi. İndi 20 ildə demək Hüseyn Axundovun həbsinə verildi. Yəni görünür hər ikisi də qətildə artıq ittiham edilirlər və bunları geri almaq. Yəni, bax, ötən günlərdə biz belə bir söhbət edirdik. Elə olsun bu Gədəbəyin özündə. Sərhəddir da, düzdürmü? Düşmənlə sərhəd təmas xəttidir. Və yaxud elə Naxçıvanın özündə hər gün atırlar. Nə bilim, istənilən bir sərhəd bölgəsində biz bir 5, 10, 15 adamı əsir götürə bilmərikmi bu uşaqlarla dəyişmək üçün? Çünki biz yəni bunu sülh müqaviləsindən danışırıq. Bizim üzərimizə sülh müqaviləsini qoyurlar ki, sülh, barış tələb eləyirik. Biz niyə görə kimisə tutub gətirməyə? Azərbaycanda kifayət qədər tutulan ermənilər var idi. Hamısını qaytardıq, verdik.
Onlar bizə bir dənə qaytaranda biz 5-ni bir qaytarırıq əvəzində. Yəni bir onlara biz 5-ni veririk. Aidiyyatı qurumlar var da Ləman xanım. Bu məsələ ilə bağlı məşğul olacaq aidiyyatı qurumlar. Tamam xanım, bizim işimiz çox gərgin, çətindir. Bizim içimizdə məli gəl ki, çoxlu sayda ermənilər var və onlar fəal şəkildə iş aparırlar. Onlar mən belə hiss edirəm ki, bütün sahələrdə oturublar və onlar bu 44 günlük müharibəni həzm edə bilmirlər. Və onlar hər vəclən bu ölkədə müəyyən işlər görürlər ki, biz ermənilər meydanda qazandığımızı masada itirək. Bax, bunun üçün əllərindən gələn etməyə çalışdılar. Məsələ də burasındadır ki, bunlar varsa, dövlət, hökumət bu məsələnin üzərində iş görməlidir. Artıq biz necə icra hakimiyyət, baxın, hər kəs baxır da, görüntülər var. Bir icra başçısı yarınmaq üçün yaltaqlıqla hansısa bir fikir irəli sürür və danışdıqca batır. İcra nümayəndəsi qeyd edir ki, Ləman xanım, bu məsələlərin hamısından hökumətin xəbəri var məsələn. Hakimiyyətin xəbəri var, ölkə başçısının xəbəri var. Hətta orada qeyd olunur ki, qadının dediyinə baxın, ölkə başçısı deyib ki, hamısını qırın, öldürün. Yəni, bax, belə bir fikirlər səsləndirirlər. Bu nə deməkdir? Təxribat edən tərəf kimdir? Təxribatı edən tərəf xalqın üzərinə gedəndir. Cəmiyyətimizin üzərinə gedəndir. Onu bu vəziyyətə çatdırandır. Təxribatı törədən icra hakimiyyətidir, icra hakimiyyəti nümayəndələridir. Bələdiyyə sədrləridir. İcra başçısının cavabına bax, deyib ki, o nənənin deyib 75 80 neçə yaşı var deyib. Onun deyir qışqırmağına bax deyir. O deyir zəhərlənən oxşuyor deyir. O deyir zəhərlənsə deyib bu yaşa qədər gələcək. Yox, icra başçısı sənə heç bir şey eləmirlər. Sən qışqırıb bağırıb danışırsan. Sən imkan vermirsən qarşındakı jurnalist sözünü desin, səsini çıxartsın. Sən qışqıra-qışqıra danışırsan, hikkəli, aqressiv danışırsan, sənə nə eləyiblər? Onda sən də danışma, sus otur, heç olmasa susun. Yox, biz necə yarınmaq üçün dəridən qabıqdan çıxırlar və yollarına azırlar o zaman. Çox təəssüflər olsun ki, Azərbaycanın hansı rayonunda analoji hal baş versə, bütün icra başçıları eyni situasiyanı göstərəcəklər. Bütün icra başçıları eyni mövqeyini sərgiləyəcəklər. Hətta Azərbaycanda bəzən biz şahid oluruq ki, icra başçılarını təyin edəndə ölkə prezidenti onlara göstəriş verir. Hətta hamıdan daha çox müxalif fikirlər səsləndirir. Baxırsan ki, ölkə başçısı daha çox müxalifətçilik eləyir fikirləri ilə. Yaxşı, bunların ölkə başçısının əgər sözünü eşitmirlərsə, bunlar kimin sözünü eşidirlər? Ölkə başçısı təyin edir də bu icra başçılarını rayonlara. Bəs ondan sonra ölkə başçısından çıxır da biz evimizdə, məsələn, atamız, tutalım ki, bənzətmə eləyim, ata pulu paranı alıb gətirir evə qoyur, yəni bazarlıq eləyən bazarlığın evdə. Axı, ata gəlib mətbəxtdə nəyi necə pişirir sənə qarışmır məsəl üçün götürəndə. Mən kimsəni burada müdafiə edəmək məqsədli bir şey demirəm. Amma ən azından insanların, aşağıdakı insanların özündə də, məmurların özündə bir təşəbbüskarlıq olmalıdır, təəssübkeşliyi olmalıdır. Axı, siz yanlış hərəkət eləyəndə ucudan tutma hamısı bir-birini malalayır. Fikir verirsiniz. Hamısı bir-birini polis, Daxili İşlər Nazirliyinin yüksək qurumlarına, yüksək strukturlarından hamısı bir-birini malalayırlar. Necə demək olar ki, polis emosional bir vəziyyətdə həmin hərəkət edib. O zaman emosional olub, özünün havasını almaq üçün mübarizə aparan, üsyan edən, etiraz aksiyası keçirən vətəndaşın da emosiyasını başa düşün də. Anlayın da bu vətəndaşın emosiyasını. Niyə görə həbs edirsiniz? Və yenə də qeyd edirəm ki, hardadır bu millət vəkili? İndi bu komissiya nəyi ortaya çıxardacaq sizə? Komissiyada kim var ki, Ləman xanım? Hamısı hökumətin özünün yanında olan adamlardır. O komissiyada ən azından müxalifətdən, siyasi institutlardan, vətəndaş cəmiyyətlərindən və yaxud ki, o da xalqın səsini sözünü deyən ümumilikdə söhbət gedir, obyektiv yanaşanlardan söhbət gedir. Niyə görə Laf TV yoxdur orada? Niyə görə digər kanallar yoxdur, internet televiziyaları yoxdur? Deməli, burada mən xüsusilə Tamila xanım deputatları xatırladı. Deputatlar oradan kimlərdir? 103 saylı Gədəbəy Seçki Dairəsindən Sevinç Hüseynovadı. Mən elə birinci dəfə deyişdirəm bu xanımın adını. Amma Arzun Ağıyevi tanıyıram, 104 saylı Gədəbəy Seçki Dairəsindən. Arzu bəydən mən məsəl üçün çox gözləyəm. Arzun Ağıyev səsini çıxardaydı da. Yəni, bu adam tembol danışa bilən adam. Arzu bəy, bəli, millət vəkili olana qədər kifayət qədər sözünü demiş adamdır. Özdəki media sahəsində də bilirsiniz, təhlükəsizlik sahəsində də bilirsiniz ki, adamın kifayət qədər təcrübəsi var. Amma mən çox istəyərdim ki, Arzu bəy səsini çıxartsın burada. Mütləq şəkildə səsini çıxartmalı idi. Çünki o bu hallara qarşı fikri səsləndirənlərdən biri oldu. Tək Arzun Ağıyev çıxartmalı deyil səsini. Yox, söhbət baxın, bax, ölkənin ombudsmanı hanı, niyə bu insan haqları? Qadınlara, ailə qadın insan haqları pozulmadımı orada? Ha, niyə yoxdur bunlar? Niyə danışmırlar ki? Bahar xanım danışmalıdır. Mən bunu tədqiqləşdirdim. Onların anası özlərini o şəkildə gözlərinə qazıb püskürsə edər danışmayacaq. Qurumlar sadəcə olaraq dövlət büdcəsindən pul alırlar. Ailə uşaq qadın məsələləri heç kim özünü pis adam eləmək istəmir. Niyə axı? Pis adam məsələsi deyil axı. Çıxıb çox normal şəkildə fikir səsləndirmək olar. Mövqe qoymaq olar ortalığa. Ən azından baxın Ləman xanım, biz adətən nələrdən nə görmüşük? Görmüşük ki, iki nəfər bir-birindən dalaşanda, kəndin özündə, rayonun özündə belə, iki tayfa, iki məhəllə bir-birindən dalaşanda
ortalığa onları barışdıran girməlidir. Mütləq çıxıb birin tərəfini saxlamaq lazım deyil, o daha çox qıcıqlandırır. Azərbaycanda ümumiyyətlə hər sahə belədir. Feministlər kişiləri pisləyirlər, daha çox bir-birlərinə nifrət edirlər. Demək, kişilər qadınları pisləyirlər, bir-birlərinə qıcıq yaradırlar. Axı, məsələ belə çözülmür. Məsələn, biz Azərbaycanda Azərbaycan Ermənistanla sülh müqaviləsini niyə imzalamaq istəyir? İstəyirlər ki, cəmiyyətimiz, insanlarımız gedib döyüşdə şəhid olmasınlar. İstəyirlər ki, daha konflikt olmasın, müharibə olmasın. 18 yaşında cavanlarımızı, baxın, 18 yaşında cavanlarımızı aparsınız müharibəyə, anasının yanından təzə ayrılıb, məktəbi təzə qutarıb, gedir əsgərliyə, onlar şəhid olur. Amma bu analarımızın, bacılarımızın üstünə, bax, belə zirehli polislər göndərirsiniz. Nə dərəcədə doğrudur bu? Vətəni qorumaq üçün hamımız getməliyik. 7-dən 77-yə bir ifadə var. 18 yaşından da, nə bilmək, 50 yaşında da, 55, gərəkəsə olab 80 yaşında da insanlar gedərlər dövlətini, vətənini qorumaq üçün. Amma bu məsələdə yanlış addımlar atılır. Yenə də qeyd edirəm, ombudsman kiməsə yarınmalı deyil. Ombudsman iki tərəfi barışdırmaq üçün ortalıqda olmalıdır. Haqqı pozulanların yanında ombudsmandır bu. İnsan haqları müvəkkilidir. Ailə, qadın, uşaq məsələləri üzrə sədir, komitənin sədri çıxıb, yenə də qeyd edirəm, daha çox yumuşatmağa çalışmalıdır. Çıxıb hakimiyyətin tərəfini saxlamalı deyil və yaxud da ki, hakimiyyət tərəfi olmasın. Tamam, bu səhvi eləyən müxalifətdən də ola bilər. Biz səhv eləyənin üzərinə getməliyik. Nəyin ki, kiminsə, məsələn, polisi tərəfini saxlamalı deyilik. Polisə haqq bərait qazandırmalı deyilik. Çox təəssüflər olsun ki, sosial şəbəkədə, Facebookda da tanıdığım, bildiyim, normal təfəkkürə malik olan insanlar ciddi cəhdlə əllərindən gələn etməyə çalışırlar ki, polisə haqq qazandırsınlar. Və yaxud ki, ekofəal məsələsini, axı niyə, o belli bir ifadə var, malı-mala niyə qatırıq ki? Ekofəal orada düzgün hərəkət edirdi. Sərhəddə çox doğru hərəkət edirdi. Biz ermənilərə qarşı olan bir addım atırdıq orada. Yəni ki, öz haqlarımızın tələbi istiqamətində, qışda, qarda, çovunda onlar sərhəddə dayanmışlar. Amma biz onda gəlib, bir kəlmə söz deyə bilərik ki, ekofəallar danışsın. Daha onu əks olaraq çevirib, deməli deyildi ki, niyə görə orada sərhəddə dayanmışsın. Onu orada gördüyü iş doğru iş idi. Alqışlamışıq hər zamanda, tərəfində saxlamışıq. Nəticədə biz Laçın keçid məntəqəsində nəzarət ələ götürdük. Yəni, hamısının alt yapısı, nəticəmiz müsbət bizə, xeyrimizə bir nəticə oldu. Yəni, alt yapısını hazırladıq. Amma burada, tamam, orada gördüyün işə görə təşəkkür edirik. Burada da səs çatmaq lazımdır ki, mən məsəl üçün orada ekofəalların içində dostluğumda olan bir neçə nəfərdən gördüm, amma bəzilərindən də görmədim. Ümumiyyətlə, bu məsələ bizim Azərbaycanda hər kəsə aid olan bir məsələdir. Heç kim düşünməsin ki, onun qapısı döyülməyəcək. İndi təsəvvür edin ki, bilmədiyimiz nə qədər problemlər var rayonlarda. Biz bildiklərimizi danışırıq. Kifayət qədər öz də kənd kimi bir yerdə, demək, kənd təsərrüfatına məşğul olan insanlara bu cür hərəkətlər etmək olmaz. Heç yerdə erməni axtarmaq lazım deyil, heç yerdə düşmən axtarmaq lazım deyil, təxribatçı axtarmaq lazım deyil, gözümüzün önündədir. Görüntülərdə həmin təxribatçıları görürük. Və yenə də qeyd edirəm ki, xüsusi bir amansızlıq deyim də bunu, qadın gedir və əyilir, hətta işi görmək üçün əyilib işi görürsün həmin o həyata keçirdisən etdiyin əməli. Sakitcə bu insanın xislətindən asılı. Adam sakitcə gözünü sub və gedir. Və məsələ bilsin nədir, Ləman xanım, mən təcrübə ilə bir şeyin şahidi olmuşam ki, İqbal bəy çox gözəl bir söz var. Deyir, hakimiyyət adamlara deyir ki, məsəl üçün, məmura deyir ki, get filan kəsin qulağını kəs. Adam gedir başını kəsib gətirir, deyir ki, buyur, qulaq üstündədir. Yəni, dəhşətli hal budur. Və məsələ budur ki, artıq təcrübə ilə şahid olmuşam ki, əgər bir insan pis insandırsa, o müəllim olaraq da pisdir, həkim olaraq da, təhlil olaraq da pis, polis olaraq da pisdir. İnsanın xislətindən də çox şey asılır. Bax, bugün, bax, bu hadisəni deyim, Ağstafa rayonunun Qırıqlı kəndində, məktəbdə, son zəngdə o tüstü, rəngbərəng tüstü havaya buraxırlar. Siz direktorun danışığını görəsiniz. Cəhənnəm olun, gedin buradan, rədd olun, gedin, Allah sizin bəlanızı versin. 11-ci sinif yuxtaran şagirdlərə, məzunlara, siz onlara uğurlar diləməlisiniz. Həyata, yeni bir həyata addım atır bunlar, bu uşaqlar. Direktor belə deyir. Direktor, mən paylaşmışam öz səhifəmdə. Vay, vay, vay. Direktor deyir ki, rədd olun, cəhənnəm olun, gedin, tərbiyəsizlər, Allah sizin bəlanızı versin. Sonra bu valideyn çıxıb direktora qarşı bir söz deyəndə, deyəcəklər, təxribatçısan. Kimdir burada təxribatçı? Bir ana, bax, bir ana, bir qadın burada bu hərəkət edir. Bir ana, bir qadın burada da, demək, təzyiq görür. Vətəndaşın ümumilikdə tərbiyələndirilməsi, vətəndaşın hakimiyyət tərəfindən qanunlarını bilməsi, bunların hamısı çox vacibdir, marifləndirilməsi çox vacibdir. Hər kəs öz üsyanını fərqli dildə ifadə edə bilir. Vətəndaş
yanlış ola, bəzən deyirik, müştəri haqlıdır. Bütün sahələrdə qeyd edirik ki, müştəri haqlıdır. Bax, burada da vətəndaş haqlıdır. Niyə haqlıdır? Çünki o vətəndaşa əgər sosial, siyasi, iqtisadi problemlərini həll etmiriksə, həll olunmayan vətəndaş dönüb dolaşıb bizə bu sözü deyəcək. Adicə ailə olanda, ana, ata, övladı üçün əlindən gələn hər şey eləyəndə və övlad ona qarşı naxələf çıxanda deyir ki, mən axı sənə hər şey eləmişdim və yaxud da ki, deyir ki, burnundan gəlsin məsələn. Axı, məsələn, böyütmədiyin, bəsləmədiyin, problemlərini həll etmədiyin övladı olanda uşaq qayıdıb deyir ki, sən mənə nə etmirsən ki? Bax, indi də vətəndaş deyir ki, mənim üçün nə etmirsiniz ki, indi də imkan vermirsiniz ki, rahat şəkildə oturum, öz yeməyimi, çörəyimi qazanım, özüm yeyim, içim. Doğru. Bax, bütün bunların problemləri danışdıq. Ortada kimlər nəyi necə edib məsələsi deyil. Bax, oradakı gölün aqibəti nə olacaq? İnsanlar zəhərli gölün havası ilə yaşamağa davam edəcəklərmi? Ümid edirəm ki, həmin o komissiya yaradılıb, obyektiv şəkildə öz fəaliyyətlərini həyata keçirəcəklər. Deməli, yeri gəlmişkən, əziz tamaşaçılar, sabah saat 11-də, 11 tamamda, səhər saat 11 tamamda Ənvər Əliyev bizim qonağımız olacaq. Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun elmi işçisidir, çox gözəl alimdir və o Gədəbəydə işləmişəm deyir Ənvər müəllim və oranı çox yaxşı bilirəm deyir və onun olduqca maraqlı bir söhbəti olacaq. Sabah saat 11-də düşünürəm ki, Ənvər müəllimlə biz bu mövzunu davam etdirəcəyik. Hələlik isə bizi izləyən hər kəs verilişimizi bəyənin və paylaşın və Tamilə xanımı bir sual da verəcəm və ondan sonra verilişimizi yekunlaşdıracağıq yəqin ki. Tamilə xanım orada həm də deməli bu işlərin, bu, yəni bu göl məsələsi ilə bağlı xüsusi bir belə deyək də, yəni bir qüvvənin, bir əlin işlənməsi təəssüratı da yaradılır. Bəlkə də haqlıdırlar, mən deyə bilmərəm, amma hər halda biz jurnalistik və bütün bu təfərrüatları soruşmalıyıq. Çünki sosial mediada, o bayaq dediyiniz kimi, hı, iki qütbə bölünüblər. Adamlar var, istənilən halda elə deyir ki, bu belə olmamalıydı. Adamlar da var, deyir ki, yox, gəlin kitabın öbür üzündə oxuyaq. Kitabın öbür üzündə də belə yazılıb ki, məsəl üçün, polis orada sadəcə asayişi qorumalıydı. Yəni, ona daşla hücum olundu, videonun o tərəfi də var. Yəni, bu argumentləri gətirənlərin indi davamlı olaraq ikinci bir fikirlərdə səslənir. Orada nə deyilir? Plakatlar var orada, belə qəşəng, gözəl göyçək, Kür çayını zəhərləməyin, nə bilim, təbiətimizi zəhərləməyin və s. və ilaxır. İndi mən görəm jurnalist həmkarlarım paylaşırlar o şeylərdə ki, bu plakatlar sanki ora hazır şəkildə gətirilib. Hərçənd də yəni, o iddia da bir qədər mənə çatmadı. Niyə kənddə bəyən plakat hazırlamaq olmur? Bir dənə taxtanın üstünə bir rəngli bir şeydir daha hazırlaşdırıb getirirsən. Verilişdə toxundum ona. Yəni, kənddən ibarət deyib ki, Gədəbəyin şəhəri də var və o mərkəzdə onu hazırlayan yerlər də var. Yəni, orada bəyək zaman... Yəni, kənar təsir ola bilərmi demək istəyirəm? Kənar yəni ki, təsir varsa... Kimsə, bax, burada bu məsələləri qıcıqlandırsın. Belə baxanda 12 ildə o göl var orada. Niyə səsi indi çıxdı? Yəni, o gölün səsi, iyin, qoxusu niyə indi çıxdı deyə adamlar deyirlər ki, yəni burada... Polisə təşəkkür edək də. Qaz yaşardıcı qazdan istifadə elədi. Həm də bilirsiniz məsələ nədir? Sosial şəbəkələr əvvəlki kimi, indi əvvəlki vaxtlar indiki kimi aktiv deyil idi. Kim nə paylaşıb, çəkib paylaşırdı ki? Məsələn, mən sizə bir məsələ deyim ki, 2015-ci ildə biz haqlılığımızı canlı yayın olmadığına görə sübut edə bilməmişdik 35 saylı Xətai Seçki dairəsində. Amma 2020-ci ildə bütün dairələrdən Facebook vasitəsilə canlı yayınlar açdı və o canlı yayında kimin qazandığı göründü. Və texnologiya inkişaf etdikcə, Ləman xanım, hətta deyək ki, tamam, orada təxribat var, hətta deyək ki, niyə görə indi səsi çıxdı. Axı, səsi çıxılan məsələ gerçəkdi, faktdı, orada yalan yoxdur və o plakatlarda hətta yazılsın ki, kürü zibilləməyək, havamızı kör, orada pis nə var ki? Əksinə, onu gətirənlərə təşəkkür edək ki, indidən bizə deyirlər ki, həyəcan siqnalı çalırlar ki, təbiəti körləyib. Hətta təxribat varsa belə, niyə görə polis ona müsait idi? Niyə görə polis imkan şərait yaratdı ki, o təxribat həyata keçirilsin? Bəli. Niyə görə o problemlərin həll olunmasından əlavə həll etmədən, əksinə özləri gündəmə, hətta erməni mediasında göstərildi ki, görürsünüz, öz anasına, başına bu hərəkət eləyən bizə nələr eləməz və bizim həqiqətən də təxribat da ola bilər. Amma o təxribatın sahibləri oradakı anabacılar deyil. Doğru və mən, əziz tamaşaçılar, hər halda düşünürəm ki, bu yaradılan komissiya, baxmayaraq ki, onlar da hansısa bir nazirliklərin nazir mavinləridir. Hətta orada o icra başçısı var, hansı ki, anaya deyib ki, sən 75 il yaşayıb, hələ ölməmsənsə və səsin bu cür çıxırsa, deməli,
atmosfer yani zəhərli deyil. Yəni onun argumenti belə olub. Bir ağ bir şeyə bir nənəsi yaşlı olan belə deyir, çox nənəsi yaşlı olan qadına bu açıqlamanı verən bir icra başçısı o komissiyanın üzvüdür. Mən şəxsən öz payıma deyirəm ki, mən o komissiyadan heç nə gözləmirəm. Tam ilə hamı gözləyə bilər. Mən də gözləmirəm. Mən gözləmirəm. Məsələn, bir icra başçısı məsələn başqa bir rayondan adını çəkmək istəmirəm deyəcəklər qərəzidir. Beş uşaqlarına gedib deyir ki, mənim problemimi həll edir. Niyə görə beş uşaq niyə gətirmisən? Daha nə gözləyirsiniz? Heç nə. Ona görə də amma istənilən halda da hər halda amma tapşırığı bunlar alıblar. Sistem dəyişməlidir. Tapşırığı bunlar alıblar və görünür ki, bunlar bu son nəticəni də biz onlardan gözləyəcəyik. Amma hələlik isə təəssüfümüzü ifadə eləyək. Çünki adamlar bir Gədə bəyin bir Söyüklü kəndində adamlarda 1500 manat, hardan ki 1500 manat cərmə. Cərmələrdir mələ gəl ki, elə böyük bir rəqəm deyirlər ki, adamlar bir daha bu fikrə düşməsinlər. Etirazlarını içlərində boğub öləm ölünsün elə orada ölməli. Onu qeyd edirəm ki, məsəl üçün o qadınlar tutmayacaqlar, o qadının oğlunu tutacaqlar, o birisinin həyat yoldaşını tutacaqlar, bu birisinin nəvəsini tutacaqlar və onları bir elə bir vəziyyətə salacaqlar ki, adamlar kənara çəkiləcəklər, qorxacaqlar, meydana barışıb oturacaqlar və bu adamlar siyasətə qarışmırlar belə götürəndə. Onların təxribat etmək hardan ağıllarına gəlsin ki, yenə də deyirəm, cinayətkarın yaşı olmur. Heç bir halda yaş olmur. Amma o qadınlar cinayətkar deyirlər. O qadınlar sadəcə olaraq çörəyi, suyu falan da kənara qoyuram. Hava istəyiblər, təmiz hava. Vəssalam. Və o yerə gətirib çatdırdınız ki, o bəzən lağlağı deyirdilər ya, insanlar ki, vaxt gələcək bu havanı da biz zorla alacağıq. Bax, olur. O vəziyyətə gətirib çatdırmısınız. Amma ilin günün vaxtında bir daha qeyd edirəm, Azərbaycan üçün bu lazımlı məsələ deyil idi. Biz böyük işlər görürük həqiqətən də. Qarabağla bağlı deyirəm, sülh müqaviləsi olsun, Azərbaycan və Ermənistan münasibətlərində, Cənubi Qafqaz Birliyi barəsində düşünən biri olaraq, Güney Azərbaycandan danışırıq, Ləman xanım, Urmu gölünün qurudulmasına etiraz edirik. Ki orada flora fauna məhv olacağı, insanlar köçürülür orada, yaşaya bilmirlər, zəhərlənirlər, bərbat bir vəziyyətə qalır ətraf mühit. Özümüz isə burada sabahsı günü deyəcəklər ki, öz problemlərinizi həll edin, sonra gəlir. Bax, ona görə qeyd edirik ki, hakimiyyət daxili problemlərin həll olunması istiqamətində addımlar atmalıdırlar ki, sabahsı gün beynəlxalq təşkilatlarda biz Qarabağla bağlı, Güney Azərbaycanla bağlı haqqları, hüquqları tələb eləyəndə, o insanların haqqını tələb eləyəndə bizə deməsinlər ki, get daxildəki problemini həll elə, ondan sonra gəl. Bizə riyakar da deyə bilərlər. Deyərlər, gəldin Qarabağda dayandın ekofeal kimi, dedin ki, erməni oranı istismar eləyir və bizim ekologiya yəni tələbləri indi eyni forma ilə özümüz qarşılaşdıq. O boşluğu yaratmalı bir, deyilmiş. Ona görə deyirəm, yəni burada bir təxribat da varmı? Bir, onun üçün kənar şey əli soruşuram. Yəni, hər şey ola bilər. Yəni bu həm də beynəlxalq ictimaiyyətə haykırmaqdır. Demək ki, baxın, bu adamlar bir il bundan əvvəl gəldilər, Xankəndi-Laçın yolunda dayandılar, aktivistlər. Günlərlə dayandı, özə bizə əziyyətlə dayandılar o qarda, boranda, çovğunda və səslərini ucaltdılar. Dedilər ki, ermənilər oranı, nə bilim, istismar eləyirlər, ekologiyamızı pozurlar, körlüyürlər, nə bilim, qızılımızı aparırlar, mədənlərimizi belə istismar edirlər. İndi öz başımıza gəldi, sanki elə bir daxildə də biz bizə dərs verdilər sanki. Bizə dərs verdilər. Və onun üçün deyirəm, burada bir təhəmmə, bir təxribat varmı içimizdəki bir İçimizdə, elə bilirəm ki, içimizdə bir erməniyə işləyən, yəni erməniyə deyən ki, bax, sən Azərbaycanlının bu sifətini də göstər. Bax, bu mənə bir qədər narahat verir. Ləman xanım, mütləq vardır. Bu bizim bütün dönəmlərdə Azərbaycanda təxribatlar və çox təəssüflər olsun ki, daxildə problemləri olan ölkələrdə, həm də polietnik bir ölkədə bu kimi halların baş verməsi an məsələsidir. Amma yenə də cavab deyək, kimdir? Hakimiyyət. Mövcud iqtidar. Bütün bu problemlərin hamısının həlli üçün və qarşısını alınması üçün hərəkət eləyəcək yeganə tərəfdir. Biz də onun etdiklərinə, bax, əgər o problemlər həll olunsaydı, biz bugün danışmazdıq. Biz sadəcə olaraq danışırıq, həyəcan siqnalı çalışırıq ki, hörmətli iqtidar, hörmətli səlahiyyətlilər bu məsələ ilə məşğul olun və kimdir günahkar, kim təxribatçıdırsa, buyurun, qoyun ortalığa. Hə, doğru. Yəni, Azərbaycanın deyir, suyu da, dənizi də, torpağı da qızıldır. Sözümdür. Qara qızıl da var, baxın, bugün istismar olunan o qızıl da var. Amma onu elə istismar eləyək ki, yəni ondan sadə vətəndaş İnsan xeyrini görmürsə, bəli. Heç olma ziyanını yenə da görməsə. Yenə deyirəm, neftin xeyrini görmədi. İnsanlarımız, vətəndaşlarımız ümumiyyətlə neftin qiymətinin qalxıb düşməsindən həyat şəraitinə təsir eləmir. Heç olmasa imkan verir bu yaşlılıqları meşələrlə hava alsınlar, yaşasınlar. Doğru. Onsuz da səhiyyəmiz də bərbat vəziyyətdədir, insanlarımız da xəstədir. İmkan verin ki, başlarını aşağı salıb ən azından işlərini görə bilsinlər. Tamila xanım, təşəkkür edirəm mən sizə. Çox sağ olun maraqlı söhbət üçün. Əziz tamaşaçılar, sizdən isə ricamız, verilişimizi bəyənin və paylaşın.
Biz de karşıda haberlerle sizin karşınızda olacağız. Bizi gözleyin, izleyin ve mütləq dediğim kimi verilişimizi de paylaşın. Bilirəm yaydı, bilirəm bağdasız, dağdasız, dənizdəsiz, yəni istirahətdəsiz. Ama eyni zamanda da xəbərsiz bir günümüz olmasın. Yəni xəbər olmasa bir çörəkdən ölmərik, ama çörəksizlikdən ölmərik, ama xəbərsizlikdən insan var ki nəfəs ala bilmir. Xəbər, mütləq xəbərləri izleyin. Əziz tamaşaçılar, salamat qalın, görüşənə qədər.